Salam kanalımıza abunəçiləri. Bu gün sizlərə yenə biznes başlayıb iş başlamanda bir yurtdaşlarımız üçün mini qış işləb çıxarıcı aparatını təklif edəmiz. Əgər şu kərvik işləb çıxaramızda bir yurtdaşlarımız üçün iş zavodunu satıb alsanız yenə poni biznes başlasanızlar ambar olardı. Poni yenə maşın götürənə də qədər o yerlər ambar ekan arxa tərəfindən. Yəmalar. Bunu yes qar idi. Adası kim idi usta? Ətkəm. Hə. 3 litr benzin aladı bunu bak. 10 litr mal ama. Səhətən 3 litr deydi bu. Səhətən 1 litr deydi. 1 litr deyil mi? Hə. Reduktorun çelik bunu? 31'lik. 31'lik mi? Garanti işləb durdu da axır. Hə. Şikiban var mı yine? Dapan litrdir. Yine bir yerde misur öpkesi. Ban tarafından çıkadayken. Bunu... Var mı ban tarafı bulanım? İçeride yağlanıp durdu da akır. Taze durdu. Yine ban tarafları yağlanıp durgan eken. Akşam doktattız lan işte. Poni yarım işləb durdu axır. Neçə som desin indi bunu? 9 milyon mu? Ya 900 dollar mı bu? Gəlişə silah iş qılıb. Olar yine gördü durqalları zədin. Bəyəm olar satıb ala verəsizlər. Bunda bunun tərəfində 2 qal təkən var yine. Yine bir kalta, şunda 3 kalta ki var yine, 3 kalta ki bile yine. Neçə tane kərviş sığadı indi bunun içine? 15 tane kərviş ile sığadı ki her birine. Bir de dinam koyula da axı, bir de. Dinamda müşli verir, sər herkes. Oladı. Yerləri nə oyundu bunu? Bir yakıb əriyəndə kimi də basıb ərəz, gemi soropkanı aylantırıb başlayıdı axır bu. Ola dəsə, telefon nömerinizi aytıb ərin, telefon uğradılar. 94-lik 234 3339. Yenə gördü durğalları zədi yurttaşlarımız, BMW telefonu öyrəsizlər, iş başlamanda bir yerlər. Yaxşı, sağ olunla kanalımıza abunə oluşunu unutmayın.